İndi ise yeni inşa edilecek Füzuli Havalimanı'nın temelini koyacağız. Ve bu yıl havalimanı herhalde uçuş emmez olağı istifade edilmelidir. Uçuş emmez olağının uzunluğu 2800 metr olacak havalimanı beynəlxalq standartlara uyğun infrastrukturla təhciz ediləcək. Burada təyyarələrin hərəkəti, sərnişinlərin rahatlığı üçün hər cür şərait yaradılacaq. Bugün yanvarın 14-də Füzuli Beynəlxalq Havalimanının təməli qoyuldu. Havalimanının tikintisi ilə bağlı mən Azərbaycan xalqına məlumat vermişdim. Bu, azad edilmiş bölgələrimizin inkişafı üçün çox önəmli bir layihədir. Füzuli Beynəlxalq Havalimanı bu il istifadə verilməlidir. Hər halda uçuş emməz olağı bu il istifadə verilməlidir. Hava limanının binası isə ola bilər bu il, ola bilər gələn il istifadə veriləcək. Bu hava limanının əsas məqsədi Şuşaya xarici qonaqların gəlişini təmin etməkdir. Çünki buradan Şuşaya olan məsafə o qədər də böyük deyil. Və nəzərə alsaq ki, bugün Füzuli Şuşa 4 zolaqlı və bəzi yerlərdə 6 zolaqlı yeni avtomobil yolunun təməli qoyulub. Xaricdən gələn qonaqlar Füzuli Beynəlxalq Havalimanına gələrək çox rahat və qısa müddət ərzində Şuşa şəhərinə gələ biləcəklər. Şuşa şəhəri mənim tərəfimdən Azərbaycanın mədəniyyət paytaxtı elan edildi. Şuşa şəhərinin bərpası və tarixi simasının özünə qaytarılması istiqamətində işlərə start verildi və bütövlükdə müharibədən 2 ay cəmi vaxt keçib, ancaq böyük quruculuq işlərinə start verildi. Azad edilmiş torpaqlarımızda 2-ci Beynəlxalq Havalimanı Kəlbəcər və ya Laçın rayonlarının ərazisində inşa ediləcək, indi yer seçilir və beləliklə 2 beynəlxalq hava limanının tikintisi yaxın zamanlarda təmin edilməlidir. Böyük qayıdış başlayır, bütün işlərə start verildi və əminəm ki, necə ki qısa müddət ərzində düşməni torpaqlarımızdan qovduq, cəmi 44 gün ərzində, qısa müddət ərzində bizim tarixi dədə-baba torpağımız olan Qarabağı da bərpa edəcək. Qarabağ Azərbaycandır. Füzuli Beynəlxalq Havalimanının təməlini qoyduq. Bax, burada. Və bu il Füzuli Beynəlxalq Havalimanı istifadə verilməlidir. Hər halda uçuş emməz olağı istifadə verilməlidir. Ki, bu ildən başlayaraq artıq vətəndaşlar, xarici vətəndaşlar və xaricdə yaşayan azərbaycanlılar Şuşaya gəlmək üçün rahat TR ilə gələ bilərlər. Və bununla paralel olaraq göstəriş verildi ki, Füzuli Beynəlxalq Havalimanından beynəlxalq uçuşların təşkil edilməsi istiqamətində də işlərə start verilsin. Və eyni zamanda Azərbaycanın digər şəhərlərindən Şuşaya getmək üçün bura gəlib, buradan rahat gedə bilərlər. Lənkərandan, Naxçıvandan, Gəncədən, digər bizim şəhərlərimizdən. İndi isə istiqamət Şuşa şəhəri və yol boyunca əlavə məlumat veriləcəkdir.
Füzuli'den Xocavənd rayonuna gedirik. Ondan sonra da Şuşa şəhərinə gələcəyik. Gözəl, qarşımızda gözəl mənzərə açılır. Gözəl, vüqarlı dağlar. Dağların başında qar. Gözəl Azərbaycan diyarımızdayıq. Bu isə Şəkərcik kəndidir. Şəkərcik kəndi Füzuli şəhərinə bitişik olan kənddir və Füzuli şəhəri azad olunanda Şəkərcik uğrunda da şiddətli döyüşlər gedir. Baxın, düşmən işğal dövründə bütün bu əraziləri yerləri yeksan edib. Füzuli şəhərində biz artıq olmuşuq. O dəhşətli mənzərəni Azərbaycan xalqı görübdür. Bütün dünya görübdür və görməlidir. Bütün dünya görməlidir. Ona görə göstəriş verildi ki, xarici qonaqları Azərbaycana dəvət edib, bu bölgələrə gətirib, onlara erməni vəhşiliyinin əməllərini göstərir. Artıq bütün dünya görür ki, hansı vəhşi düşmənlə biz müharibə aparmışıq və hansı vəhşi düşməni məhv etmişik. Bu dağlar bizimdir. Azərbaycandır. Xocavənd rayonu Böyük Tağlar kəndinin ərazisi. Baxın, necə də gözəldir bizim ölkəmiz. Bütün bu ərazini işğalçılardan qəhrəman Azərbaycan ordusu azad edib. Yolumuza devam edelim. Bakın, gün de çıktı. Güneş de bizi salamlayır. Yolumuzu ışıklandırır. Biz gidelim Şuşa'ya. Azad edilmiş Şuşa'ya. Yol tikintisi de aparılır ve eminim ki çok güzel bir yol olacak. Ülkemizin en güzel yollarından biri olacak. Tabii ki en yüksek keyfiyetle tikilecek, aynı zamanda manzaralı yoldur, tarihi yoldur, gelebeği aparan yoldur. Səma da açıqdır. Güneş yolumuzu ışıqlandırır. Olmuyor, heç vaxt. Heç vaxt olmuyor. Qəhrəman hərbçilərimiz bu ərazilərdən keçib. Biz isə indi cəmi 2 ay ərzində bax bu yolu açmışıq. Sonra əlbəttə ki bu genişləndiriləcək. Və asfalt döşənəcək və rahat Azərbaycan vətəndaşları Şuşaya gedəcək. Sonra Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyeva Şuşa şəhərinə gəldilər.
Əziz hərbçilər, noyabrın 8-i xalqımızın tarixində əbədi qalacaq. Noyabrın 8-də qədim Şuşa şəhərimizi düşməndən azad edərək Azərbaycan parlaq qələbə qazandı. Şuşanı işğaldan azad edilməsi böyük qəhrəmanlıq, peşəkarlıq, milli ruh tələb edirdi. Azərbaycan hərbçiləri bütün bu ülvi xüsusiyyətləri nümayiş etdirmişlər. Mən Şuşaya qələbə yolu ilə gəlmişəm. O yol indi açılıbdır, yol yox idi. Dağlardan, meşələrdən, dərələrdən keçərək onlarla kilometr məsafəni qət edərək qəhrəman Azərbaycan hərbçiləri yol boyunca kətləri, qəsəbələri düşməndən azad edib, Şuşa şəhərinə yaxınlaşıb, Daşaltı kəndini azad edib və ondan sonra Şuşanı işğalçılardan azad edib. Şuşa əməliyyatı əminəm ki, aparıcı beynəlxalq hərbi məktəblərin dərsliklərinə salınacaqdır. Artıq məndə məlumat var ki, bir çox inkişaf etmiş ölkələrin mütəxəssisləri 44 günlük vətən müharibəsini hər bir gününü təhlil edirlər. Çünki 44 günlük müharibənin hər bir günü qələbə, zəfər günüydü. Şuşanın işğaldan azad edilməsi düşmənə vurulan ən böyük zərbə idi. Çünki düşmən hesab edirdi ki, Şuşanı azad etmək mümkün deyil. Və yəqin ki, müəyyən dərəcədə haqlı idi. Çünki Pənahəli xan bu şəhəri elə salmışdı ki, hər tərəfdən sıldırım qayalar və təbii landşaft Şuşanı mühafizə edirdi. Və 92-ci ilin mayında o vaxtki Azərbaycan rəhbərliyinin və hakimiyyət uğrunda mübarizə aparan Axeçin Müsavat cütlüyünün həyanəti nəticəsində Şuşa işğal altında düşdü. O vaxt ermənilər öz dırnaqarası əməliyyatına bir ad vermişdilər. Dağlarda toy. Halbuki heç əməliyyat da keçirilməmişdir. Şuşa şəhəri boşaldılmışdır. O vaxtki müdafiə naziri hansı ki demişdi ki, Şuşa əldən getsə başıma güllə çakacağım. Qorxaqcasına Şuşadan qaçmışdır. Ondan sonra isə ermənilər bu əməliyyat, güya əməliyyat haqqında əfsanələr uydurmuşlar. Dağlarda toy. İndi biz onları elə toy tutmuşuq ki, onlar bu dərsi əbədi yadda saxlayacaqlar. Qəhrəman Azərbaycan övladları, mükəmməl hərbi əməliyyat keçirərək, cəsarət, rəşadət, qəhrəmanlıq, güc, milli ruh nümayiş etdirərək Şuşanı işğalçılardan azad etdi. Və noyabrın 8-də Şuşada uzun fasilədən sonra Azərbaycan bayrağı qaldırılmışdır. Bakıda möhtəşəm dövlət bayrağı meydanın açılanda mən çıxış edərkən demişdim ki, gün gələcək və Azərbaycan bayrağı işğal edilmiş torpaqlarda, o cümlədən Şuşada qaldırılacaqdır. Və bu gün gəldi. Xatırlayıram, erməni separatçı rejiminin bəzi dırnaqarası nümayəndələri o vaxt demişdilər ki, ancaq bir halda Azərbaycan bayrağı Şuşada qaldırıla bilər, o da əgər Azərbaycan dırnaqarası Dağlı Qarabağ Respublikasını tanısa və Azərbaycan Dağlı Qarabağda öz səfirliyini açsa. Görün, nə qədər iyrənc, nə qədər təkəbbürlü ifadələr işlədilirdi. İndi sıçan kimi oturublar, dillərini qoyublar qarınlarına, bir kəlmədə söz deyə bilmirlər.
Biz gelmişik bura galip kimi. Bayrağı da kaldırmışık. Bütün azad edilmiş torpaqlarda Azerbaycan bayrağı dalgalanır. Döyüşe döyüşe gelmişik. Hiç kim bu torpaqları bize ele bele vermeyeyim. Hiçbir danışıklar, hiçbir ehmiyete malik değildi. Biz gördük ki ancak öz gücümüzle öz torpaqlarımızı azad etmeliyiz. Ve bunu ettik. Bütün dünyaya gücümüzü sübut ettik, gösterdik. Düşmənin başını ezdik. Düşməni məcbur etdik ki, diş çöksün bizim qabağımızda. Kapitulyasiya aktına imza atsın. Ve belə de oldu. Ve alçaldıcı kapitulyasiya aktı əbədi tarixdə qalacaq. Bütün dünya bizim qələbəmizdən danışır. Bütün dünyanın aparıcı media orqanları Azərbaycanın parlaq qələbəsi haqqında yazırlar, reportajlar hazırlayırlar. İndi analitik məqalələr dərc edilir, kitablar da yazılacaq. Bizim şanlı ordumuzun 44 günlük müharibəsi 21. əsrin müharibəsidir. Biz bu müharibəyə hazırlaşırdıq və bunu gizlətmirdik. Və dəfələrlə mən demişdim, o cümlədən xərbçilərlə görüşlərimdə, çoxsaylı görüşlərimdə ki, əgər öz xoşu ilə düşmən torpaqlarımızdan çıxmasa, məcbur edəcək onları. Qovacaq torpaqlarımızdan. Güc ameli öz rolunu oynayacaq və belə də oldu. Və 44 günlük müharibənin hər bir günü zəfər günüydü. Hər gün biz qabağa gedirdik. Bir gün belə geri addım atmadıq. Bu müharibələrdə çox nadir hallarda müşahidə edilən bir mənzərədir. Müharibələrdə hücumlar olur, geriyə getmə olur, manövrlar olur. Biz isə hər gün qabağa gedirdik. Hər həftə onlarla yaşayış məntəqəsini işğalçılardan azad edirdik. Və nəticədə 300-dən çox yaşayış məntəqəsini azad edib, Şuşanı azad edib, düşmənə sarsıdıcı zərbələr endirib, onları məcbur etdik ki, Ağdam, Laçın və Kəlbəcər rayonlarından öz qoşunlarını çıxartdılar. Cəmi 20 gün ərzində rədd oldular bizim torpaqlarımızdan və biz qayıtmışıq. Və müharibə başlayan gündən mən deyirdim ki, rədd olun bizim torpağımızdan, dərhal öhdəlik götürün. Öyə demişdim ki, Ermənistan rəhbərliyi bu öhdəliyi götürməlidir. Deməlidir ki, tarix verməlidir ki, filan tarixdə mən torpaqlardan çıxıram, mən də müharibəni dayandırıram. Əks təqdirdə sona qədər gedəcək. Bütün təzyiqlərə baxmayaraq, bütün telefon zənglərinə baxmayaraq, bütün təhdidlərə baxmayaraq dedim ki, sona qədər gedəcəyik. Düşməni torpaqlarımızdan qovacağıq. Elədik də, getdik də, qovduq da. Və məcbur olub, noyabrın 10-da kapitulyasiya aktına düşmən öz qolunu qoydu və beləliklə müharibə son qoyuldu. Bu müharibə bizim tariximizdə əbədi yaşayacaq. Bu müharibəni biz şəhidlərimizin canı, qanı bahasına, hərbçilərimizin şücaəti hesabına qazanmışıq. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah onların yaxınlarına səbir versin. Bütün şəhidlər dövlət tərəfindən qayğı ilə əhatə olunub. Bütün şəhid ailələrinə dövlət tərəfindən mənzillər, evlər veriləcəkdir. Artıq bu ildən başlayaraq göstəriş verildi. Şəhid ailələri üçün müavinət 300 manatdan 500 manata qaldırıldı və daima o ailələr diqqət mərkəzində olacaqdır. Birinci Qarabağ müharibəsində şəhid olmuş 9000 şəhidin ailəsinə dövlət artıq mənzillər, evlər vermişdir. Yaralı hərbçilərimiz dövlət tərəfindən qayğı ilə əhatə olunub. Əlil olmuş hərbçilərin reabilitasiyası, onları müasir protezlərlə təmin edilməsi məsələsi öz həllini tapacaq. Və müharibədə qəhrəmanlıq göstərmiş minlərlə hərbçi mənim tərəfimdən yüksək
orden ve medallarla təltif edilib. Vətən müharibəsi ordeni Azərbaycanın ən ali hərbi ordenidir. Zəfər ordeni, Qarabağ ordeni, bütün bu ordenlərin adlarını mən özüm təklif eləmişəm. Qəsəbələrimizin, şəhərlərimizin azad edilməsi işində fərqlənmiş hərbçilərə o rayonların adlarını daşıyan medallar verilib. Şuşaya qədər ordumuz qələbə yolu ilə uğurla gedərək Cəbrayıl, Füzuli, Xocavənd, Suqovuşan, Hadrut, Murovdağ silsiləsi, Laçın rayonunun cənub hissəsi, Qubadlı, Zəngilan rayonlarını azad edib və Şuşa şəhərini azad edib. Noyabrın 8-də, noyabrın 9-da düşmən təslim olub, ağ bayraq qaldırıb, diz çöküb və öz məğlubiyyətini etiraf edib. Biz qalib xalqıq. Mən Şuşaya son dəfə 39 il bundan əvvəl gəlmişdim. 39 il bundan əvvəl 2 dəfə gəlmişdim. Və birinci dəfə yanvarın 14-də gəlmişdi. Bax, bugün yanvarın 14-də yenə də buradayım. Və bu dəfə müzəffər Azərbaycan ordusunun, qalib Azərbaycan ordusunun ali baş komandanı kimi gəlmişəm. Düşmənin belini qıran ordunun ali baş komandanı kimi gəlmişəm. Və burada deyirəm, müqəddəs bayrağın altında, qəhrəman hərbçilərin önündə biz bu torpaqlarda əbədi yaşayacağıq. Biz Şuşanı və bütün başqa dağıdılmış şəhər kətlərimizi bərpa edəcəyik. Bütün dağıdılmış tarixi abidələrimizi bərpa edəcəyik. Ermənistan bütün dünyaya saxtakarlıq edərək Şuşa haqqında uydurmalar çatdırırdı ki, güya Şuşa bunların qədim şəhəridir. Necə ola bilər? Pənah Əli xanın saldığı şəhər erməni şəhəri ola bilsin. Bu axı yaxın tarixin işidir, hadisələridir. Və əgər onlar bu şəhəri öz şəhəri kimi hesab edirlərsə, nə üçün bu bərbat vəziyyətə qoydular? Nə üçün bütün binaları dağıtdılar? Görün, nə gündədir bu şəhər? Daş-daş da qoyulmuyub 30 il ərzində. Ancaq özləri üçün villalar tikdiriblər. Özləri üçün şərait yaradıblar. İndi biz şəhəri bərpa edəcəyik. Mənim göstərişimlə böyük bir qrup ezam edildi. Bütün təhlil aparıldı. Dünən mənə birinci, ilk dəfə olaraq məruzə edildi. Müvafiq göstərişlər artıq verilibdir. Yaxın zamanlarda planlı şəkildə Şuşanın bərpasını biz təmin edəcəyik. Və əlbəttə ki, bundan sonra Şuşanı biz göz bəbəyi kimi qorumalıyıq. Bizim hərbçilərimiz, bizim qəhrəman övladlarımız Şuşanı qoruyacaqlar. Ki düşmən bu tərəfə heç baxmağa cəsarət tapmasın özündə. Və mən demişəm ki, əgər kimsə Ermənistanda revanş haqqında düşünürsə, o bizim dəmir yumruğumuzu bir də görəcək. Bu dəmir yumruq onların belini qırdı. Onların başını əzdi. Əgər hər hansı bir təhribat bizə qarşı törədilərsə, cavabımız çox sərt olacaq. Çox peşman olacaqlar. Və yenə də acı məğlubiyyətlə üzləşəcəklər. Heç kim bizim qabağımızda dura bilməz. Bundan sonra həmişə belə olacaq. Və Azərbaycan ordusu, xüsusi təyinatlar, bizim qəhrəman övladlarımız, hərbi birləşmələrin döyüşçüləri Şuşanı və bütün azad edilmiş torpaqları göz bəbəyi kimi qorumalıdırlar ki, düşmən bir də belə cəhd etməsin. Cəhd edərsə, axırı lap pis olacaq. Noyabrın 8-də şəhərlər xiyabanında
Azərbaycan xalqına Şuşanın azad edilməsi müjdəsini verərkən çıxışımın sonunda demişdim. Əziz Şuşa, sən azadsan. Əziz Şuşa, biz qayıtmışıq. Əziz Şuşa, biz səni dirçəldəcəyik. Bugün eyni sözləri təkrarlayıram. Şuşa bizimdir, Qarabağ Azərbaycandır. Gəlin uşaqlar, gəlin keçin şəkil çəkdirək. Müzəffər Ali Başkan, Cəsarətli Azərbaycan ordusunun hərbiçiləri ilə birlikdə Şuşada xatirə şəkil çəkdirir. Saatlı məscidini ziyarət etdik, dualarımızı etdik. Məkkədən gətirilmiş Qurani şərifi Saatlı məscidinə hədiyə etdim. Bundan sonra aşağı Gövhər ağa, yuxarı Gövhər ağa məscidlərində də olacağım. Oraya da müqəddəs Məkkədən gətirdiyim Qurani şərifi bağışlayacağım. Düşmən bizim dini abidələrimizi azad edilmiş torpaqlarda işğal dövründə məhv edib. 67 məscidi dağıdıb, yaxud da ki, belə yararsız vəziyyətə salıb. İndi Şuşa işğaldan azad olunandan sonra bizim vətəndaşlar əl gəzdirib, məscidi təmizləyib və müəyyən təmir işlərini görüblər. Ancaq əlbəttə ki, məscidin əsaslı təmiri bundan sonra aparılacaq. Bütün müvafiq göstərişlər verilib.
Heydər Əliyev Fondu bu missiyanı özlərinə götürüb, Mehriban xanım bu haqda açıqlama verib və biz bütün tarixi dini abidələrimizi bərpa edəcəyik. Bildirməliyəm ki, ziyarət etdiyim Ağdam Cümə Məscidinin əsaslı təmiri və bərpası işlərinə start verildi. Artıq mütəxəssislər oraya ezam edildi və yaxın zamanlarda təmir təklifləri veriləcək. Eyni zamanda Şuşa şəhərinin məscidləri də bərpa ediləcək. Bu minarənin dağıdılması düşmənin İslamofob hislətini göstərir. Ermənistan daima çalışır ki, müsəlman ölkələri ilə münasibətlər qursun, bəzi ölkələrlə olan münasibətləri inkişaf etdirsin. Özünü sanki müsəlman xalqlarına müsbət münasibət bəsləyən bir ölkə kimi qələmə versin. Hamısı yalandır. Əgər buna kimsə bugünə qədər inanıbsa, bax, gəlsin Şuşaya, Ağdama, Füzuliyə, Cəbrayla, digər bizim azad edilmiş torpaqlara görsün ki, Ermənistan rəhbərliyi nə günə salıb müsəlman məscidlərini, hər bir müsəlman üçün müqəddəs olan məbədlərimizi nə günə salıb, dağıdıb, təhkir edib, donuq saxlayıb, inək saxlayıb, məscidlərimizin üzərində təhqiramiz ifadələr yazdırıb, belə bir ölkə müsəlman ölkələri ilə dost ola bilərmi? Əlbəttə ki, yox. Mən bunu dəfələrlə bütün beynəlxalq kürsülərdən bəyan edirdim. Müsəlman ölkələrinin liderlərinə müraciət edərək, həm iki tərəfli formatda, həm çox tərəfli görüşlər əsnasında beynəlxalq tədbirlərdə deyirdim ki, Ermənistan müsəlman ölkələri üçün dost ola bilməz. Məscidləri bugünə qoyan ölkə müsəlman ölkələri ilə dost ola bilməz. Bu riyakarlıqdır. Və Ermənistanı dost ölkə kimi qəbul etmək də riyakarlıqdır. Allahsızlıqdır. Necə dost ola bilər? Bunu dağıdanla müsəlman ölkələrinin liderləri. Cavab versinlər buna. Mənə yox, öz xalqlarına cavab versinlər. Məcidlə dağıdan, ora inək salan müsəlman ölkələri ilə dost ola bilər. Qoy onların xalqları bu cavabı versinlər. Biz bütün dinlərin məbədlərini qoruyuruq və qoruyacaq. Heç kim də şübhə olmasın. Artıq bunu müstəqillik tarixi də göstərib, müstəqillikdən əvvəlki tarix də göstərib. Bütün dinlərin abidələri bizdə qorunur. Kilsələr, sinagoglar, o cümlədən erməni kilsəsi Bakının mərkəzində dövlət tərəfindən qorunub, təmir edilib. Və onlar nə ediblər? Zəngilanda olarkən dağılmış, divarları qalmış məscidin önündə mən Azərbaycan xalqına müraciət edərək dedim, bunlar nə ediblər? Beynəlxalq təşkilatlara müraciət etdim. Gəlin, baxın, hesabatı burada hazırlayın. Öz kabinetlərində yox. Ermənistan rəhbərliyinin və onun havadarlarının yalan məlumatlarına inanmayın. Gəlin, öz gözlərinizlə baxın, nə günə salıblar bizim məscidlərimizi. Və sadəcə olaraq görüntü yaratmaq üçün yuxarı Gövhərağa məscidini bunlar güya bir xarici şirkətlə birlikdə təmir elətdiriblər. Bu təmir bizə lazım deyil. Bu təmir riyakarlıq rəmzidir. Sadəcə onlara görüntü yaradmaq ki, güya Ermənistan rəhbərliyi məscidləri təmir elətdirir. Və əfsuslar olsun ki, bir ölkənin şirkəti bu çirkin əməllərdə onlarla şərik olub, əlbir olub. Əlbəttə ki, yuxarı Gövhərağa məscidinin təmiri qəbul edilməzdir. Bizim icazəmiz olmadan
kanunsuz olarak bizim torpaklarımıza gelip burada aylarla oturup Ermenistan kriminal junta rejimiyle elbir olup bu mescidi güya təmir elətdirir. Bize böyle təmir lazım değil. Ve hiç kimi bu aldatmasın. Hiç kim bu yalana uymasın. Biz yeniden bütün mescidlerimizi təmir elətdirəcəyik. Yeniden bərpa edəcəyik. Ve bütün dünya görməlidir. Bir mənfur düşmən bizim müqəddəs məbədlərimizi nə günah salır. Bugün Şuşa işğaldan azad olunandan sonra Şuşanın bərpa edilməsi, bütün tarixi binaların bərpa edilməsi prosesinə start verilib. Şuşanı erməniləşdirmə cəhdlərinə son qoyulub. 30 il bunlar çalışırdılar ki, Şuşanı erməniləşdirsinlər. Nail ola bilmirlər. Bu bunlar üçün yad şəhər. Öz şəhəri saysaydılar, bugünə qoymazlar. Şuşaya əsl sahibləri qayıdıb. Biz qayıtmışıq. Şuşa bizimdir. Qarabağ Azərbaycandır. Güllə yerləri. Burada da güllə izləri. Bugün Şuşaya gələrkən 30 ilə yaxın Bakıda İncəsənət Muzeyinin həyətində saxlanılan dahi şəxsiyyətlərimizin büstlərini gətirmişəm. Xurşud Banu Natavan, Üzeyir Hacıbəyli və Bülbül. Bu yerdə mədəniyyət evi yerləşirdi və Üzeyir bəyin və Bülbülün büstləri məhz bu yerdə qoyulmuşdur. Mənfur düşmən Şuşa mədəniyyət evini dağıdıb və daxil şəxsiyyətlərimizin büstlərini gülləbaran edib. Xurşud Banu Natavanın büstünü Heydər Əliyev özü şəxsən açmışdır 92-ci ilin yay aylarında. Mən də o vaxt atamla birlikdə buradaydım. Bax, bir qədər bu yerdən aralı bir yerdə Xurşud Banu Natavanın büstü qoyulmuşdur. Ermənilər
daxil şəxsiyyətlərimizin üstlərini təhkir edəndən sonra bunları əritmək üçün Ermənistana aparmışlar və bunları əridib o ərintini satıb pul əldə etmək istəyirlər. Görün, nə qədər insanlar alçaq keyfiyyətli olmalılar ki, tarixi şəxsiyyətlərin xatirəsi olan büstlərini güllə ilə vurasan, təhqir edəsən, ondan sonra aparıb bunu əritməyə istəyəsən. Və o vaxt Polad Bülbüloğlu bundan xəbər tutdu və Ulu Öndər Heydər Əliyevə müraciət etmişdir. Və görülmüş tədbirlər nəticəsində bu büstlər ermənilərdən alındı. Onu da açıq deməliyim, pulla alındı. Satdılar onlar. Necə ki, hər şeyi satıblar ömür boyu. Büstləri də biz pulla almışdık. Və ona gətizdirdik və İncəsənət Muzeyinin həyətində onlar yerləşdi. Oraya qoyuldu. Sonra müxtəlif vaxtlarda mənə bəzi insanlar müraciət etmişlər ki, bəlkə bu büstləri Bakının hər hansı bir yerində qoyaq, orada olsun, dedim ki, yox. Onları biz ancaq Şuşanı düşməndən azad edəndən sonra Şuşaya gətirib öz yerlərində qoyacaq. Və öz yerlərində də qoyduq. Və daxil şəxsiyyətlərinin büstləri bizim qələbəmizin rəmzidir. Onların ruhu şaddır bugün. Onlar doğma vətənə qayıdıblar. Biz onları qaytarmışıq. Düşməni qova-qova, düşməni məhv edərək, torpaqlarımıza rədd edərək, Şuşanı geri alaraq, azad edərək qaytarmışıq onu. Burada duracaqlar. Və hər gələn insan, Şuşaya hər gələn insan yaxınlaşıb görəcək erməni vəhşiliyinin əməllərini. Tarixi ədalət bərpa olunur. Biz tarixi ədaləti bərpa edirik. Güc hesabına, əzm, iradə hesabına, cəsarət, mətanət hesabına, milli ruh hesabına. Natəvan Üzeyir bəy, Bülbül milli ruhumuzun təcəssümüdür. Onların əziz xatirəsi bizim qəlbimizdə əbədi yaşayıb və əbədi yaşayacaqdır. Qarabağ Azərbaycandır. Keçmiş Raykomun binasıdır. Mənfur düşmən özü üçün burada Meriya adlı bir qurum yaratmışdır. Şəhərinin xunta başçısını qəbul otaq olur. Bu da qondarma keçmiş, batmış, görbəgör olmuş qondarma dağlı Qarabağ Respublikasının Şuşi şəhərinin icra başçısının otağıydı. Şuşi yox, Şuşa. Unutmasınlar, dəmir yumruq yerindədir. Burada da istirahət edib qanunsuz zəbt etmiş quldurlar. Burada bunların kitabları, baxın. Bunun yeri Zibilxanadır. Kondisyoneri çekip aparmışlar. Şuşadan kaçanda, o kaça kaçta. Vakta kondisyoneri de var. Uğurlar. Hamısı kalacak tarihte. İşgal müzeyin eksponatları olur. Buradan meydana manzara açılır.
tırmış şöler ve aynı zamanda büstler de buradan görsenir. Ermənilər Şuşanı tərk edərkən inzibati binalarda da kütləvi oğurluq və talançılığa yol veriblər. Məsələn, bu binadakı bütün kondisionerlər və istilik sistemi avadanlıqlarını söküb aparıblar. Bu şübhəsiz ki, acgözlüyün, amma həm də oğru xislətin təzahürüdür. Bu həm də 30 illik işğal dövründə Azərbaycan xalqının mədəniyyətini vandalizmə məruz qoyanların rəzil aqibətinin göstəricisidir. ...1982 il atamla birlikte, bu da mənim, Natəvan bulağının önünde 39 ildən sonra qayıtmışam. Müzəffər ordunun başkomandanı kimi. Şuşa yenə bizimdir. Şuşa yenə Azərbaycan. İndi su təchizatı necədir? Yaxşıdır cənab. Veriblər, təzə xəc veriblər. Bəli, bəli, bəli. Hardan zarısılıdan? Bəli, o daş altı tərəfdən. Daş altı tərəfdən. Normal belə gəlir. Bəli, bəli, gəlir cənab. İşıq da verildi. Verildi. Bu birinci mərhələdir də bu. Bəli. İkinci mərhələdə tam veriləcək. Bu nə olur bina? Bu xan qızın Natəvanın yaşayış ev qızı. Saray. Bəli, bəli. Natəvan sarayı bu. Bəli, bəli, bəli. 5 bin adam ibarət. 5 bin adam ibarət. 5 bin. Bəli, bəli. Tam Qarabağxan ev qızı. Sovet vaxtında nəyin qızı? Uşaq sanatoriyası kimi. İndi də bunu bərpa edəcəyik. Xan qızının evi kimi. Sanatoriyum. Sağlamlı değil. Bəli, bəli, uşaq sanatoriyası. Bəs o İbrahim Halil Fahar'da yaşıyor bu kadar. Onun evlerinin xarabalıqları istemiyor başı kalmış. Kaldı. Sovet sənət deyilən yeri var orada. Sovet vaxtında da artık yok idi. Ancak Natəvanın evi kaldı. Bəli. Xan qızının önündə də bu şəkil çəkdirək. Əsas ev budur. Bilirəm, əsas ev budur. Polat da gələndə o vaxt ermənilərlə birlikdə gəlmişdi. Bəli. Burada kimsə yaşayırdı. Ermeni kadın yaşıyor. Esas ev budur. Budur. Evet, budur. Ermenilerin növbəti vandallığı. Növbəti düşmənçiliyi. Dahi bülbülün büstünü nə günə qoyublar? Evini nə günə qoyublar? Cavabını veriblər. Artıqlaması ilə.
Biz onlara cevabımızı dövüş meydanında verdik. Bütün şehirlerimizin kanını aldık. Bütün şehirlerimizin kisası alındı. Onların kanı yerde kalmadı. Hocalı soygırımı töreden, medeni soygırımı töreden menfur düşman döyüş meydanında mağlup oldu. Mehv oldu. Polat gelip eminim ki atasının evini berpa edecektir. Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyeva aşağı Gövhər Ağa məscidini ziyaret etdilər. Sonra dövlət başçısı və ailə üzvləri yuxarı Gövhər Ağa məscidini ziyarət etdilər.
sonra Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyeva Şuşadakı Qazancı kilsəsində oldular. Tarihi bir şekildi. Heydər Əliyev Vaqifin büstünün önünde. Burada da məscidin minareleri görsənir. İndi Vaqifin büstü ermənilər tərəfindən dağıdılıb. Onun yerinde belə bir iyi bəcər dükkan tikiblər. Vandalizmin, erməni vandalizminin növbəti təzahürüdür. Növbəti cinayətdir. Çok basmış. Siz təmizlədiniz. Bəli, təmizlədik. Düz 39 il bundan əvvəl 1982-ci ilin yanvarın 14-də Ulu Öndər Heydər Əliyevin təşəbbüsü ilə inşa edilmiş Molla Pənah Vaqifin məqbərəsinin açılışı olmuşdur. Bu tarixi gün mənim yadımdadır. Çünki o vaxt atamla bərabər bax bu yerdə mən də durmuşdum. Bu tarixi video kadrlar da var. Çox şaxtalı, qarlı bir hava idi. Möhkəm qar yağırdı. Amma buna baxmayaraq bu tədbirə yığışmış insanlar, Azərbaycan ziyalıları heç o soyuğu hiss etmirdilər. Çünki Qarabağ xanının vəziri olan Molla Pənah Vaqifin möhtəşəm məqbərəsi açılırdı. Bu təşəbbüsü Ulu Öndər Heydər Əliyev irəli sürmüşdü və onun rəhbərliyi ilə inşaat işləri aparılmışdır. Və bu gözəl, əzəmətli məqbərə ucaldılmışdır. O vaxt Sovet dövründə xanın vəziri olan insanın şərəfinə məqbərə ucaltmaq qeyri-adi bir hadisə idi. İndi buna təbii hadisə kimi hər kəs baxa bilər, amma o vaxt sosializm dövründə xanın vəzirinin şərəfinə məqbərə ucaltmaq doğrudan da fövqəladə bir hadisə idi. Məhz Heydər Əliyevin təkidi və cəsarəti nəticəsində buna o vaxt Azərbaycan nail ola bildi və bu yer də təsadüfən seçilmədi. Molla Pənah Vaqifin qəbri buradadır və bu məqbərənin açılışı və yaradılması bir tərəfdən Azərbaycan Respublikasının öz tarixinə, Azərbaycan xalqının öz daxili şəxsiyyətlərinə olan hörmətin əlaməti idi.
Digər tərəfdən Şuşada bu məqbərənin açılması bir daha təsdiq edirdi ki, Şuşa Azərbaycan şəhəridir. Dağlı Qarabağ Muxtar Vilayəti yaradılanda Şuşanı bu vilayətin tərkibinə salmaqla güdülən məqsəd də aydındır. Ki, yavaş-yavaş tədricən burada Azərbaycan izi silinsin, bu ərazi erməniləşdirilsin və Azərbaycan xalqı öz respublikasında bu ərazidə azlıq təşkil etsin. Məqsəd bu idi. Ulu Öndər Heydər Əliyevin dövründə 69-82-ci illərdə onun səyləri nəticəsində, siyasəti nəticəsində o cümlədən Ağdamdan, Yevlaxdan Ağdamdan Xankəndiyə dəmir yolunun çəkilişi, Dağlı Qarabağda müəssisələrin yaradılması və bu müəssisələrə Azərbaycanın müxtəlif yerlərindən mütəxəssislərin gəlməsi burada milli tərkibin Azərbaycan xalqının xeyrinə xeyli dəyişmişdir. Və 82-ci ildə azərbaycanlılar Dağlı Qarabağ Muxtar Vilayətində 25% təşkil edirdi. Əgər o vaxt Heydər Əliyev Azərbaycanda qalsaydı, növbəti 10 il ərzində Dağlı Qarabağ Muxtar Vilayətində azərbaycanlılar əksəriyyət təşkil edəcəkdilər və beləliklə heç vaxt burada hər hansı bir münaqişə yaxud da ki separatizm meydana çıxa bilməzdi, separatizm baş qaldıra bilməzdi. Ulu Öndərin uzaq görənliyi, öz doğma xalqına bağlılığı, öz doğma ədəbiyyatına, mədəniyyətinə olan sevgisi bax bu məqbərənin tikintisində özünü göstərib. Bir də demək istəyirəm ki, Sovet rəsmi ideologiyasında xanlıqlar antimilli qurum kimi gələmə verirdi. Xanlar elə bir ki, düşmən kimi ictimaiyyətə təqdim edilirdi. Və rəsmi ideologiya, Sovet dövlətinin rəsmi ideologiyası elə idi ki, sanki Azərbaycan ərazisində mövcud olan xanlıqlar insanları yalnız istismar edirdi və Azərbaycan xalqı sanki gözləyirdi ki, bu xanlıqlar ləğv edilsin və Sovet hakimiyyəti yaradılsın. Təbii ki, bu cəfəngiyyətdir. Azərbaycan xalqı əsrlər boyu azadlıq, müstəqillik eşqi ilə yaşamışdır. Əfsuslar olsun ki, tariximizin böyük əksəriyyəti müstəmləkəçilik formatında keçib. Başqa dövlətlərin tərkibində biz yaşamışıq. Buna bizi məcbur ediblər. Zorla, öz xoşu ilə yox. Ulu Öndər Sovet dövründə də milli ruhun yüksək səviyyədə olması üçün çox böyük işlər görürdü. Və bu məqbərənin açılışı tarixi hadisə idi. Mən o günü çox yaxşı xatırlayıram. Mən haradasa orada kənarda durmuşdum. Burada atam və görkəmli mədəniyyət xadimləri yadımdadır. Azərbaycan və erməni şairləri şeirlər deyirdilər. Hətta erməni şairləri Azərbaycan dilində şeirlər deyirdilər. Bu bir dostluq bayramı idi, dostluq tədbiri idi. Heç kimin ağlına gələ bilməzdi ki, bir neçə ildən sonra burada separatizm baş alıb qalxacaq, Ermənistan Azərbaycana qarşı təcavüz edəcək, bizim tarixi şəhərimizi bizim əlimizdən alacaqlar. Bizim tarixi abidələrimizi, məscidlərimizi, bu məqbərəni bu günə salacaqlar. Azərbaycan xalqının çoxəsirlik irsini Qarabağ diyarından silməyə çalışacaqlar. Heç kimin ağlına gələ bilməzdi. Və bir də mən deyirəm, və mən dəfələrlə bunu demişəm, əgər Heydər Əliyev 82-ci ildə Bakıdan Moskvaya getməsəydi, əgər onu Moskvaya vəzifəyə təyin etməsəydilər, heç vaxt imkan verməzdi ki, burada separatizm
baş kaldırsın. Heç vaxt. Ancaq Heydər Əliyev hakimiyyətə gələndə artıq Şuşa işğal altındaydı. Kəlbəcər işğal altındaydı. Laçın işğal altındaydı. Daşaltı işğal altındaydı. Bütün ətraf bölgələr işğal altındaydı. Və Dağlı Qarabağla Ermənistan arasında coğrafi bağlantı yaradılmışdır. Xalq cəbhəsi, müsavat hakimiyyəti bunun günahkarıdır. Onlar bu həyanəti törədiblər. Ondan sonra da qorxaqcasına qaçıb gizləndilər, fərarilik etdilər, Şuşanı satdılar. Şuşa kimi alınmaz qalanı demək olar ki, düşmənə təslim etdilər ki, Azərbaycandakı o vaxt ki, hakimiyyəti yıxsınlar və hakimiyyətə gəlsinlər. Belə də oldu. Şuşanın əldən getməsi o vaxt ki, hakimiyyətin süqutunə gətirib çıxardı. Və Xalq cəbhəsi bundan istifadə edib, Şuşa əldən gedəndən sonra və Laçın düşmənə təhvil veriləndən sonra hakimiyyətə gəldi. Hər kəs bu tarixi görə bilər. Bu yaxın tarixdir. Həyanət, satqınlıq, cinayət törədib Xalq cəbhəsi müsavat. Ancaq hakimiyyətə gəlmək üçün. Sonra nə idi? Sonra da Azərbaycanda talançılığı dövlət siyasətinə çevirib, rüşvətxorluğu öz ideoloji prinsip elan edib, satqınlığı, fərariliyi Azərbaycan xalqının tarixinə bir ləkə kimi yapışdırıb. Xalq cəbhəsi müsavat satqınları xalqımızı rəzil etmişlər, biyabır etmişlər dünyanın gözü qarşısında. Kim idi Ermənistan ki, biz onlara məğlub olaq? Kim idi? Xalq cəbhəsi müsavat, antimilli ünsürlər. Bax, Şuşanı verdilər düşmənə, özləri də qaçıb gizləndilər. Ondan sonra erməni vandalları bütün bizim şəhərlərimizi yerlə yeksan etdilər. İndi azad edilmiş torpaqlarda olarkən bunu öz gözümlə görürəm. Bütün dünya görməlidir. Məscidlərimizi, qəbirlərimizi, tarixi abidələrimizi, bütün binalarımızı yerlə bir ediblər. Bu məqbərəni də yad elli düşmənlər dağıdıblar. Bu məqbərənin bu hissəsində naxışlar var idi. İndi tarixi şəkillər var. Hamısı söküb talan edilib. Məqbərə dağıdılıb. Nə qədər bunların ürəyində düşmənçilik olmalı idi ki, bu vəhşiliyi törətsinlər. Bunu törədən Sarkisyan Kaçaryan cütlüyüdür. Bizim şəhərlərimizi bugünə salan Sarkisyan Kaçaryan cütlüyüdür. Quldurlar, Xocalı cəllatları, özündən yalançı qəhrəman düzəldənlər, onları biz məhv eləmişik. Onların ordusunu biz məhv eləmişik. Onların ordusunun əlindən biz Şuşanı geri almışıq. Qəhrəmanlıq göstərərək, sıldırım qaylardan qalxaraq, yüngül silahlarla, piçaqlarla, toplara, tanklara qarşı vuruşaraq məhv elədi onların ordusunu. Haradaydılar onlar? Qaçıb gizlənmişlər İrəvana. Biri burnu soxmuşdu bura, amma bir 5 gündən sonra doğuşan kimi buradan qaçdı. O birisi ümumiyyətçik, səsini çıxartmırdı. Üçüncüsü də var, müharibə cinayətkarı. Oxanyan, özü də burada doğulub, bizim torpağımızda gəlmişdi müharibə dövründə güya Şuşanı müdafiə etməyə. İti qovan kimi qovduq onu. İndi yenə sülənir Ermənistanda. Ağzını açıb çirkin sözlər deyir. Bizə sataşanın aqibəti nə oldu? Onu hər kəs gördü. Heç kim unutmasın bu dəmir yumruğu. Düşmənin belini qırdıq, lazım olarsa bir də qırarıq. Kaçaryan Sarkisyan, Azərbaycan xalqının düşmənləri, siz buranı bugünə saldınız. Və mən müzəffər ordunun baş komandanı kimi gəlmişəm və burada durmuşam. Öz torpağımda durmuşam. Sizin də, izinizlə, tozunuzla rədd olub buradan.
Ve bir de olmayacak. Hiç vakit olmayacak. Bugün Dağlı Qarabağ'da bazı özünü siyasetçi adlandıran ünsürler yine de baş kaldırmaya çalışırlar. Unutmasınlar. Bizim səbrimizle oynamasınlar. 44 günlük müharibə onların yadından çıkmasın. Yoksa ordu qurup torpaqları geri alacak. Gelin alın. Gelin bura. Buradasınız siz. Yakındasınız. Gelin alın. Görüm necə alırsınız. İti qovan kimi qovmuşuq sizi. Rədd eləmişik. Cəhənnəmə göndərmişik. Vaqif payızı günləri bərpa ediləcək. Mən artık göstəriş vermişəm. Bu il keçiriləcək. Harı Bülbül Festivali bu il keçiriləcək. Şuşanın bərpasını biz artık başlayırıq. İndi baş plan hazırlanır. Bütün binaların təftişi aparılıbdır. Və Şuşa Azərbaycan dövlətinin mədəni paytaxtı kimi dünyanın ən gözəl şəhərlərinin birinə çevriləcəkdir. Əslində həmişə belə olur. Sadəcə olaraq mənfur düşmən bütün tarix abidələrimizi dağıdıb. Ama biz bərpa edəcəyik. Onların əsl simasını qaytaracağıq və Azərbaycan xalqı Şuşada bundan sonra əbədi yaşayacaq. Şuşa bizimdir, Qarabağ Azərbaycandır. Və buradan da çay görsəniz, görürsünüz. Burası Cıdır düzüdür. Hər birimiz üçün əziz doğma Cıdır düzü. Şuşanı Cıdır düzüsüz təsəvvür etmək mümkün deyil. Azərbaycanı isə Şuşasız təsəvvür etmək mümkün deyil. Biz Şuşaya qayıtmışıq, Cıdır düzünə qayıtmışıq. Və bu tarixi yerdə bundan sonra muğam səsi eşidiləcək. Azərbaycan mahnıları ifa olunacaq. Böyük tədbirlər keçiriləcək. Toy bayram olacaq. Bir müddət bundan əvvəl bəziləri işğalçı qüvvələr bizim müqəddəs yerimizdə bizim heysiyyatımıza toxunmaq üçün Azərbaycan xalqını təhqir etmək üçün eybəcər hərəkətlər etmişlər. Bütün dünya artıq bundan xəbərdardı. Yallı getmişdilər. İzi tozu da qalmayıb burada. Rədd eləmişik. İndi Cıdır düzü də
Şuşa da, Qarabağ da qayıdıb. Bu torpağın sahibləri qayıdıb. Əlində silah, əlində bayraq, ürəyində vətən sevgisi. Vətən sevgisi bizi qələbəyə gətirdi. Vətən sevgisi, vətənpərvərlik qələbəmizin əsas amilinə çevrildi. Mən çox şadam ki, son illər ərzində Azərbaycanda vətənpərvər, güclü, milli ruhda tərbiyə almış gənc nəsil yetişdi. 17 ildir ki, mən Azərbaycanın rəhbəriyəm. Bu illər ərzində yetişən insanlar bu torpaqları aldılar. Bütün nəsildən olan vətəndaşlarımızın bu qələbədə böyük zəhməti var, payı var. Ancaq onu da bildirməliyəm ki, əsas yükü, əsas vəzifəni gənc nəsil yerinə yetirdi. 2003-cü ildə 10 yaşı, 15 yaşı olanların bugün 27-32 yaşı var. Məhz vətənpərvərlik ruhunda onların tərbiyə alması, düşmənə nifrət hissi bizi qələbəyə apardı və Azərbaycan tarixi ədaləti bərpa etdi. Gənc nəsil, yaşlı nəsil, təcrübəli insanlar, bütün xalqımız, bütün etnik qrupların nümayəndələri, bütün dinlərin nümayəndələri bir yumruğa birləşib. Qələbəmizin rəmzi təsadüfən yumruq seçilməyib. Mən demişəm, bir də burada Cıdır düzündə demək istəyirəm ki, bu həm gücdür, həm birlikdir. Onsuz da bizdə birlik kifayət qədər yüksək səviyyədə idi. Bundan sonra daha güclü olacaq. Birlik olan ölkələr qələbə qazanırlar. İradəsi olan liderlər qələbə qazanırlar. Heç nəyə baxmadan, heç kimdən çəkinməyən, milli maraqları müdafiə edən liderlər qələbə qazanırlar. Azərbaycan timsalında bunu hər kəs gördü. Biz qələbə qazanmışıq, Ermənistan məğlub olub. Biz eyni zamanda haqlıyıq. Bizim davamız haqq davası idi. Ermənistan davası işğalçılıq davası idi. Və haqq ədalət zəfər çaldı. Güc hesabına, iradə hesabına, siyasət hesabına, birlik hesabına. Eşq olsun Azərbaycan xalqına, yaşasın Azərbaycan. Qondarma rejim bəyan etmişdi ki, dırnaqarası Dağlı Qarabağ Respublikasının parlamentini onlar Şuşa şəhərinə köçürəcəklər. Beləliklə, Şuşa şəhərini erməniləşdirmək üçün növbəti cəhd edilməli idi. Və artıq inşaata da başlamışlar. Bax, bu binanı onlar dırnaqarası Dağlı Qarabağ Respublikasının parlament binası kimi inşa etməyə başlamışlar. Ancaq çatdıra bilməmişlər. Biz gəldik.
Bu torpağın sahipleri geldi, onları buradan kovdu. Ve böyleliğiyle onların bu çirkin emelleri hayata geçmedi. Parlamentte görbayor oldu, statüste görbayor oldu, cehenneme gitti. Karabağ Azerbaycan'dır. Bunlar kimi sahtekar millet yok dünyada. Bu Berta oldu. Bilmeyeceğim. Devam edirik. Müdafiə Nazirliyi Cəbrayıl rayonunun Böyük Mərcanlı kəndindən video görüntülər yayıb. Böyük Mərcanlı Cəbrayıl rayonunun inzibati ərazi vahidində kənddir. 1993-cü ildə Ermənistan tərəfindən işğal edilən kənd ötən ilin sentyabrın 27-sində Azərbaycan ordusunun